Mugalli, Ramaz, Israfilov'un üç kızın lüt videosunu yaymakta teksirli bilinen kardeşi Vali Israfilov uzun müddətdən sonra ilk dəfə etirə çıxır. Axşam az xəbər verir ki, o qardaşları və atası ilə birlikdə Zaurla Günaydın proqramına qonaq olub. Veriliş zamanı qardaşı uşaqları ilə küsürü olan xalq artisti Mələk xanım Əyyubova da zəng edir. Xanəndə və ifaçılar canlı yayımda barışıblar. Əyyubova qardaşı uşaqlarının bir səhv etdiyini söyləyir. Bizim nəslimiz gözəl olub hər zaman. Uşaqlar gəncdir, mən də onlara nəzarəti əsirgəməmişəm. Onlar el içindədir, hər şeyə məsuliyyətli yanaşmalıyıq. Hər ailədə söz növbət olur. Allah şeytana nələt eləsin. Pis insanların şərindən qorusun. Çox səbirsiz oldum. Heç nəyi aydınlaşdıramadım. Səs köyə getdim. Heç nəyi dəqiqləşdirmədim. Onlar mənim balalarımdır. Qınaq etməyə nə var ki? Hər kəs dönüb özünə də baxsın.